Bugünlerim ben yarımlarını sakini güya özlərinə imkan, yani çörek pulu kazanmak için masallıda gəlib məskunlaşıb. Zahir müəllimdən bugün gəldi ki, bunların problemlerini işıqlandırır, bu evde yaşayırlar. Buyur Zahir müəllim. Bu evi xahiş edirəm yaxından çəkin detalları ilə. İçeri çekerek, içeri çekerek. Siz... Demek bu, ümidim sənsən Sosial İnkişafa Yardım Cəmiyyətinin təşəbbüsüyle biz gəlib, yana bu ailənin problemleriyle maraqlanmağa qərar aldık. Burada, demek bu həmin bir balaca evdə nənə də... Ev demək olmazdı, demək. Demek nənədən əlavə, demek 10 uşaq duyuyub. Bunların 2 nəfər də atanı, yəni cəmi bir yerdə 13 nəfər. Yəni bu kasıb evdən indiyə qədər elə bil 4 kız və 1 oğlan demək ailə həyatı qurduqları üçün ayrılıb. Hazırda evdə 5 uşaqdır, 2 kızdır, 3 oğlandır və bunların əksəriyyəti məktəb yaşlıdır və bunlar amma məktəb deyilən bir şey tanımır. Yəni də kimi təhsil almırlar. Heç hərfləri də tanımırlar. Demək, elə belə adı vaxtda ata taksi sürücülüyü edib, müəyyən sürəyə qazanıb, indi o vəziyyətdə dayanıb, ailə tam imkansız, köməksiz vəziyyətləri, nə ünvanlı yardım alırlar, nə digər müavinət alırlar, dərdlərində heç eşidən yoxdur o şəkildə. Xahiş edirəm, gəlin yaxından çəkin. Xalasız, hansı rayondan gəlmişsiniz bura? Neçə il olar gəlmişsiniz? 15 ildir gəlmişsiniz, yəni elə bir çörək alınca gəlmişsiniz burada. Bayaq söhbətdə dediniz ki, qızınız, yəni ki, uşaqların anası tiyələ yığmaya məşğuldur, ata da taksiçili idir. Bu necədir şəraitiniz, dolanışığınız? Dolanışığınız biz, biz sizə kimlər kömək edir, hara müraciət edirsiniz? Valla yoldur. Koşkadama sabah gelmez. Koyduğunda bir şey var, onlar bakar. Oh, ayakları getirdiler. Bunu teze getirdiler. Ha. Getirmemiş ne vardı burada? Kim getirdi? Bu ürünüm sen getirdin. Allah çok helal olsun. Allah aşkına. Kızım yakın gelsen. Herifler tanıyorsan. Yok. Hiç məktəbizə görməyəm, sən nə deyəsən? Hara getmişdin, hansı məktəbə? Orada nə oldu? Gedir göndərsə, nə qədər, neçə ay getdin? Məktəb olamadı. Yox, 2-3 ay getdin və hərfdə dörü yetmədilər sizə? Yox, hərfdə. Hansı hərfə bilirsən? Neçə yaşı var? 10 yaşı var. O ay bilir də. Vəfatın getirir məktəbə. Sen gelirsen de, ne olacaksan da öğrendiysen? Polis olacaksan, niye polis olmak istiyorsan? Adalası berber ama. Neden koşun geldin sana? Neden koşun geldin? Neden koşun geldin? Futbol oynamaydan koşun geldin. Sizden fark edeyim ki, İlham Aliyev'e, Mehriban Aliyev'e bize kömeli eləsin, bu evi tiysin, uşaqlar rahat yatır. Rayon rəhbərliyinə xahiş edirəm. Masallı rayon rəhbərliyinə. Masallı idra hakimine. Vətəndaş bu şəraitdə yaşayır. Baxın, evi burada Azərbaycan vətəndaşı yaşayır 21-ci əsrdə, baxın. Bu necə yaşayışdır bu? Rayon rəhbərlikləri hara baxır? Masalda məsumlaşır da bu vətəndaş. Şimdi bu masallı rayon icra hakimi hara baxır? Nəyə baxır? Burada insan yaşayır, görəsən. 21-ci əsrdə 10 baş ailə gör, necə yaşayır? Ölkə rəhbəri budur, 21-ci əsrdə Azərbaycan xalqı burada yaşayır.
bu evin çöl görünüşü burada. Burada yağış yağsa ne bileyim bunlar necə yaşayar? Yağışda yoxsa yəqin ki eviniz. Yağışda deyil, yoxsa kolonkada. Ha, tam evdir bu da. Qışda, qarda, yatda, soyuqda bu evdə bunun harasında qalırsın? Nə fərq qalırsın? Qarda da, soyuqda da adam ölür. Və icra hakiminə siz müraciət elədiniz bizə kömək eləyin ev üçün ya bitdə iş üçün nə deyirlər sizə kimə deyirlər nə deyirlər kimdir gəlib çəkdilər də kompüteri nəzad edən bu yerə icra hakiminin işçiləri heç bir köməkli eləməzlər imkanlı şəxslər yəni kimin imkanını çatırsa Əlaqə nömrə də qoyacaq, xərç edildi, kömək edin bu ailəyə. Bu ailə çox azın-azalı vəziyyətdə yaşayır, 10-baş ailədir. Yəni uşaqlar, az yaşlı uşaqları var. Vəziyyət çox pisdir bunların vəziyyəti. İmkanı şəxslər xərç edildi, kömək edəsin.